Hər vaxtınız xeyir olsun əziz birincilər. Bu gün yenə sizəndəyik riyaziyyat dərsiindən növbəti səhifələrin izahını verəcəyəm. Mövzumuz sıralama olacaq. Əvvəlcə təhlim məqsədlərimizlə tanış olaq. Əziz uşaqlar, bu mövzunu keçərkən biz nəyi öyrənməliyik, hansı bacarıqlara yiyələnməliyik? Bax indi sizinlə onunla tanış olacağıq. Təhlim məqsədləri: Verilmiş ədədləri sıralayır. Yəni mövzunu keçərkən siz verilmiş ədədləri ardıcıl olaraq sıralamağı bacarmalısınız. Artan sıra iləmi, azalan sıra iləmi? Birinci hansıdır, ikinci hansıdır? Onları düzməyi bacarmalısınız. 10 dairəsində verilmiş ədədləri ədəd oxunda yerlərinə görə sıralayır. Yenə də verilmiş ədəd oxunda siz 0-dan başlayaraq 10-a qədər ədədləri düzə bilməlisiniz. 10 dairəsində verilmiş ədəddən 1 artıq və 2 artıq həmçinin 1 az və 2 az olan ədədləri söyləyir. Yəni müəllim soruşa bilər ki, 5 ədədindən 1 artıq ədədi söylə. Siz nə eləməlisiz? 5-in üzərinə 1 gəlib 6 deməlisiz. Və ya xod 5-dən 2 artıq soruşursa, 5-in üzərinə 2 gəlib neçə deməlisiz? 7-ni deməlisiz. Və ya xod da ki 5-dən 1 az deyəndə 4-ü deməlisiz. 2 az deyəndə 3-ü deməlisiz. Yəni bunları söyləməyə bacarmalısınız. 10 dairəsində 2-2 ritmik sayır. Ədədləri 2-2 saymağı bacarmalısınız qanuna uyğunluğa görə sıraya ötürülmüş ədədlərin müəyyən etməlisiz. Yəni hər hansı bir ədəd qrupu verilib, ədədlər sıraya düzülüb, hər hansı bir qanunla düzülüb. 2 kimi düzülüb, 3 üçmü düzülüb, 5 beşmü düzülüb. Siz buraxılmış ədədləri yerinə yazmalısınız. İndi isə dərsimizə qayıdaq. Açar sözlərimizə diqqət edək. Sıralama, artan sıra, azalan sıra, əvvəlki ədəd və sonrakı ədəd. Dərsimizin keçə çatında siz bu sözlərin mənasını aydın başa düşəcəksiniz. Verilmiş şəkildə diqqət edək. Burada nə görürük uşaqlar? İdman zalı görürük. Və uşaqların hər birinin köynəyində rəqəmlər yazılıb. Bu onların sırasını bildirir. Uşaqlar nömrələrinə uyğun sıraya düzülərsə, Samir kimlərin arasında olar? Gəlin baxaq. Əvvəlcə Samir'i tapaq. Bax Samir hardadır uşaqlar? Bax Samir burdadır. Samir'in köynəyinə nə yazılıb? Hansı rəqəm yazılıb? 7 rəqəm. Biz bu suala cavab vermək üçün uşaqları sıralamalıyıq. Sıra ilə düzməliyik. Uşaqlar 0 1 2 3 4 5 6 7 8 9 bax bunlar bizim rəqəmlərimizdir. Ancaq biz sayarkən 1-dən başlayırıq. 0-dan başlamırıq. Ona görə birinci hansı uşaq olacaq? 1 nömrəli uşaq, yəni köynəyində 1 yazılan. Bu hansı uşaqdır? Elxan köynəyinə 1 yazılıb. Onda birinci kim olacaq? Birinci Elxan olacaq. 1-dən sonra nə keçir? 2 gəlir. 2 kimdir? Ramin. 2-ci onu yazırıq. 2. Daha sonra 3. 3 kimdir? Səbinə. 3 Səbinə olacaq. 4. Ayaz. Sonra 5. Anar. 6. 6 lala olacaq. Demə, 6-cı lala dayanacaq. 7-ci kim? 7-ci isə Samir olacaq. Baxaq, 8. Kimdir? 8 Əli-dir. Biz müəyyən əşyaları, insanları, obyektləri sayarkən sonuncu hansı ədədi deyiriksə, deməli onların sayı o qədərdir. Deməli, burada uşaqların sayı 8 nəfərdir. İndi biz Samirin nömrəsini bilirik ki, Samirin köynəyinə 7 yazılıb. Yəni 7-ci Samirdir. Burada da biz fərqləndirmişik rənginə görə kimlərin arasında dayanacaq. Köynəyində 6 və 8 yazılmış uşaqların arasında bu hansı uşaqlardır? Baxaq, 6-nı tapaq. 6 lalə Soldan Lalə dayanacaq, Ali. Ortada Samir və sağ tərəfdə 8-ci, 8 nömrəli. Baxaq kimdir bu? Əli. Əli dayanacaq. Deməli sualımızın cavabı buradan aydın oldu. Soruşurdu ki, Samir kimlərin arasında olar? İndi də tapdıq ki, Samir Lalə ilə Əlinin arasında dayanacaq. 2-ci sualımıza baxaq. O zaman sırada ilk və sonuncu dayanan hansı uşaqlar olar? İlk dayanan 1 saylı. Deməli Elxan bu 1-ci dayanacaq. Və sonuncu hansı uşaq olacaq? Sonuncu isə 8 saylı Əli olacaq. 8-ci isə Əli. Öyrənmə hissəsinə baxaq. Ədədləri artan yaxud azalan sıra ilə düzməklə sıralamaq olar. Baxaq. Mavi kublara gördüyümüz şəkildə kublar artan sıra ilə düzülüb. Qırmızı kublar isə azalan sıra ilə düzülür. Yəni yuxarıdan aşağı. Getdikcə azalır. Səhifə 38. Ədədləri artan və azalan sıra ilə düzün. Nümunəyə baxaq. Bizə hansı ədədlər verilib? 4, 2, 3. Artan sıra ilə düzsək ən kiçiyi hansı olacaq? 2, 3, 4. Azalan sıra isə 4, 3, 2 olacaq. A bəndinə baxaq. A bəndində bizə hansı ədədlər verilib? 7, 6, 8. Əvvəlcə artan sıra ilə düzək. Ən kiçik ədəd hansıdır? Da 6. Daha sonra hansı gələcək? 7, daha sonra 8. 6, 7, 8. Artan sıra. İndi isə azalan sıra ilə düzək. Ən böyüğünü birinci yazırıq. 8, 7, 6. Azalan sıra. B bəndinə baxaq ədədərmisans ədədlərdir 9 7 8 10 biz artan sıra yazmalıyıq ən kiçiyini birinci yazacağıq hansı kiçikdir 7 7 8 9 10 artan sıra 7 8 9 10 indi isə azalan sıra yazaq yuxarıdan aşağı 10 9 8 7 Müstəqillik tapşırıq nömrə 1. Hansı qrupdakı ədədlər artan, hansını da azalan sıra ilə düzülmüşdü? A bəndinə baxaq. 1 2 3 4. Bu hansı sıradır? Bu artan sıradır. B bəndinə baxaq. 5 4 3 2. Ədədlərimiz azalan sıra ilə düzülüb. C bəndi 3 4 5 6. Artan sıra. D bəndi 9 8 7 6 ədədlərimiz azal-azala -azala gedir. Ona görə də azalan sıra ilə düzülüb. Deməli, A bəndində, C bəndində ədədlər artan sıra ilə, B bənd və D bəndində isə ədədlər azalan sıra ilə düzülmüşdür. Gördüyümüz bu ədəd oxunda hər addım bir vahid sayılır. Ədəd oxunda ədədlər 0-dan 10-a qədər ardıcıl artan sıra ilə soldan sağa doğru düzülür və hər bölgü arasında bir vahid fərq var. Bir-bir artır. Ədədlərimiz bir-bir artır. Gördüyümüz kimi 1, 2, 3, 4 ədədlərimiz bir vahid artan sıra ilə düzülmüşdür. Hər ədəd özündən əvvəlki ədəddən bir vahid böyük, sonrakından isə bir vahid kiçikdir. Məsələn, deyək bir ədəd götürək, 6. 6 ədəd özündən əvvəlki 5-dən bir vahid böyük, özündən sonraki 7-dən isə 1 vahid kiçikdir. 3-ə baxaq. 3. 2-dən 1 vahid böyük, bax gördüyünüz kimi 2-dən 1 vahid böyükdür. 4-dən isə 1 vahid kiçikdir. Dedik ki, ədədlər ədəd oxunda sağa getdikcə artır, sola getdikcə azalır. Soldan sağa artan sıra, sağdan sola azalan sıra. Tapşırıq nömrə 2-yə baxaq. Ədəd oxunda 8 ədədindən 1 vahid böyük və 1 vahid kiçik ədədləri göstərin. Baxaq, biz ədəd oxunda 8 ədədindən 1 vahid kiçik və 1 vahid böyük ədədi göstərək. Baxaq, 8 ədədi 8 ədədindən 1 vahid kiçik ədəd hansı ədəddir? 7. 1 vahid böyük ədədi isə hansı ədəd olacaq? 9. Ədəd oxunu çəkib bu qaydada göstərirsiniz. Tapşırıq nömrə 3. Verilmiş ədədləri artan sıra ilə söyləyin. Ədəd oxundan istifadə edin. 5, 3, 4 ədədinə baxaq. Baxırıq, ən solda yerləşən 3-dür. Sonra 4, sonra 5. 3, 4, 5. Bu qaydada sıralayacağıq. İkinciyə baxaq. 6, 8, 7. Ən solda hansı yerləşir bunlardan? 6. Daha sonra 7 və 8. 6, 7, 8. Necə sıraladı? 6 7 8 Bu qaydada sıraladıq. Sonra növbəti 4 1 3 2. Baxaq ədəd oxuna. Baxırıq ki, ədəd oxunda 4 1 3 2. Ən solda yerləşən 1-dir. Sonra 2, sonra 3, sonra 4. Deməli 1 2 3 4. Necə sıralayacağıq? 1 2 3 24 Növbət ədədlərə baxaq. 9 7 10 18. Ədəd oxuna baxaq. 9 7 10 18. Bunlardan ən solda yerləşəni 7-dir. 7 8 9 10. Deməli, kiçikdən böyüyə doğru sıraladıq. 7 8 9 10. Sonuncuya baxaq. 6 5 8 7 9 Bu ədədlərdən ən kiçiyi 5 olduğu üçün ən solda yerləşəni 5 olduğu üçün ondan başlayırıq. 5 6 7 8 9. və 9. İndi yazaq 5 6 7 8 9. Ədədlərimizi azdan çoxa doğru artan sıra ilə sıraladıq. Tapşırıq nömrə 4. Ev şəklini çəkmək üçün ədədləri artan sıra ilə ardıcıl birləşdirmək lazımdı. Anar bunu edərkən bəzi səhvlərə yol verdi. Şəkildə onun səhvlərini tapın. Gəlin baxaq. Burda anar ev şəkil çəkmək istəyir. Rəqəmlər üzərində nəyin əməlidir? Bizə hansısı deyir? Artan sıra ilə getməlidir və ədədləri ardıcıl olaraq birləşdirməlidir. Gəlin əvəzə baxaq görək anar hansı yolu gedib. 1-dən 2-yə gedib artan sıra ilə 2-dən 3-ə 3-dən 4-ə gördüyümüz kimi 3-dən hara gedib? 4-ə gedib. 4-dən isə 6-ya gedib. 6-dan 5-ə, 5-dən 7-yə. Bu isə artan sıra deyil. Gördüyümüz kimi anarın evi alınmayıb. Çünki artan sıranı düzgün sıralamayıb. Əslində anar hansı yolu getməli idi? Ən kiçiyədəyimiz 1-dir. 1-dən 2-yə doğru Sonra 2-dən 3-ə. 3-dən 4-ə. 4-dən 5-ə. 5-dən 6-ya. 6-dan 7-yə. Və gördüyümüz kimi anarın evi alındı. Tapşırıq nömrə 5. Ədəd oxunda vurulmuş ədədləri tapın. Ədəd oxuna diqqət etsək, ədəd oxu 0-dan başlayır və bölgülərə diqqət edək. 0-dan başlayıb 2-yə düşüb. Deməli 2 addım gedib bir boşə 2 atdım. 2 2 iki gedir. 2-dən hara düşməlidir? 3-dən sonra neçə gəlir? 4. Deməli buraxılmış ədəd 4-dür. Daha sonra yenə toplanıb 6-ya düşüb 6-dan 8-ə, 8-dən 10-a. Deməli baxdıq ki, burada buraxılmış ədədlər 2 vahid artın ardıcıllıqla düzülüb. Hansı ədədlər buraxılıb? Cüt ədədlər. Bu ədədlərə biz cüt deyirik. 4, 6, 8, 10. Bunlar cüt ədədlərdir. İki-iki saymaqla əşyaların sayını daha asan tapmaq olar. 2, 4, 6, 8, 10. Şəkillə diqqət edin. Gördüyünüz kimi burada dairələr təsvir olunub. Birinci şəkila baxarkən biz bu dairələrin sayını müəyyən edə bilmirik. Çünki burada qarışıqdır. Bizə çətinlik gətirir. Əsas biz necə edək ki, bu dairələrin sayını asanlıqla saya bilək? Bunun üçün biz daha asan olsun deyə ədədlərimizi 2-2 düzməliyik. 2 4 6 8 10 Burda biz dairələri 2-2 bölərək 10 dairə olduğunu asanlıqla tapa bildik. Deməli, 2-2 saymaqla əşyaların sayını daha asan tapmaq olar. 2-2 sayarkən saydığımız ədədlər cüt ədədlərdir: 2, 4, 6, 8 və 10. Tapşırıq nömrə 6. 22 say. A bəndinə baxaq. Verilmiş akvariumda balıqlar təsvir edilib. Biz də bunların sayını 22 saymaqla müəyyən edək. 2 4 6 8 10. Sonuncu hansı ədədi dedik? 10. Deməli, akvariumda 10 dənə balıq var. B e, bəndinə baxaq. Qılanaqlar təsvir edilib. Qılanaqların sayını 22 sayaq. 2 4 6 8 2 4 6 8 sonuncu hansını dedim? 8-i. Deməli 8 gilənar var. C bəndinə baxaq. Topları 2-ci sayaq. 2 4 6 Neçə dənə oldu? 6 dənə. İndi isə şılapları sayaq. 2 4 Neçə şılap oldu? 4 şılapa. Tapşırıq nömrə 7. Qorbağa xətlər üzrə hərəkət edir. O yalnız ədədlərin artan sırası ilə tullanarsa hansı gülə çatar? Deməli qorbağa ancaq artan sırayla getməlidir. Azalan sırayla yox. Baxaq. İlk öncə biz qorbağanın dayandığı nöqtəni tapmalıyıq. Hansı ədədin üzərində dördün? Və art-arta -arta getməliyik. 4-dən sonra nə çıxır? 5. Getdi. Daha sonra 6. Burada 2 yol var. Biri 2-dir, biri 7. Biz hansı ilə irəli getməliyik? Əlbəttə ki biz Artan sıra ilə getməliyik. 2 ilə gedə bilmərik, onda azalar. O zaman nə edirik? 7-nin üzərindən hərəkət edirik. 7, 8, hansı gülə çatdı? Sarı gülə. Deməli, qurbağa artan sıra ilə gedərsə, sarı gülə çatacaq. Tapşırıq nömrə 8. Güllər dibçəklərdə bir-birə əkilmişdi. Uşaqlar bu gülləri çıxarıb torpağa 2-kə əkdilər. Əkilmiş güllərə əsasən dibçəklərin sayını tapın. Deməli güllər dipçəklərdə bir-bir əkilmişdi. Uşaqlar isə onu çıxarıb torpaqda iki-iki əkdilər. Əvvəldə güllərin sayını müəyyən etməli uşaqlar. Gəlin baxaq görək həyətdə neçə gül var. Bunun üçün biz iki-iki sayaq. 2 4 6 8 10. Neçə gül oldu? 10 gül. 10 güldüsə və bu güllər dibçəklərdə bir-bir əkilibsə, hər dibçəyə bir gül düşəcək. Deməli, neçə dibçəy olacaq? Güllərin sayı qədər. Əgər güllərin sayı 10 dənədirsə, deməli dibçəklərin sayı da 10 olacaq. Təsəvür edək ki, bu bizim dibçəklərimizdir. 10 dənə dibçək çəkdim və gülləri bir-bir həmin dibçəklərə yığdım. Neçə dibçəy oldu? Bizdən nə soruşurdu? Dibçəklərin sayını tapın. Neçə dibçəy oldu? Gəlin ona baxaq. 1 2 3 4 5 6 7 8 9 10. Deməli neçə dipcək var imiş? 10 dipcək var imiş. Ü ilə bugünkü dərsimiz bitdi. Sağ olun. Gələn dərsdə görüşənədək.